Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Efirdə xəbərlərdir. Studiyada Ülviyə Əliyeva. Milli Hərəkət üzvü David Kirikitadzeyə qarşı ittiham irəli sürülüb. Bu haqda onun vəkili Georgi Kondaxişvili açıqlama verib. Ona qarşı Gürcüstan Respublikası Cinayət Məcəlləsinin 353-cü maddəsinin birinci hissəsi ilə cinayət işi açılıb. Keçirmiş aksiya günü Kirikitadze polisin tələblərini yerinə yetirməyərək, hüquq mühafizə orqanı zabitinə qarşı hücum edərək ona fiziki və şifahi zorakılıq göstərib. Kirikitadze ona qarşı irəli sürülmüş ittihamı rədd edərək siyasi qurban olduğunu bəyan edib. Xatırladaq ki, müxalif liderlərindən olan David Kirikitadze 17 dekabrda Kaxet şəhərində hüquq mühafizə orqanı əməkdaşları tərəfindən həbs olunub. Prokurorluq, Qurcan rayon məhkəməsinin David Kirikitadzeyə qarşı qəti imkan tədbirinin seçilməsi üçün vəsadətlə müraciət edib. Bu haqda yerli mediaya Kirikitadzenin vəkili məlumat verib. Hazırda vəkil cinayət işinin baxılması üçün hansı hakimə həvalə olunacağı və məhkəmə prosesinin vaxtının nə zamana təyin ediləcəyini gözlədiklərini vurğulayıb. Qeyd edək ki, Kirikitadzeyə qarşı ittiham Gürcüstan Respublikası Cinayət Məcəlləsinin 353-cü maddəsinin birinci hissəsi ilə irəli sürülüb. Kirikitadze öz təqsirini tanımayaraq acıq aksiyası elan edib. Rostov Tsixali şirkəti tərəfindən Modebadze və David Ağmişinəbel küçələrində yeni su təchizatı sisteminin inşa edilməsinə başlanılıb. Rostoviyaya yeni birləşdirilmiş bu ərazidə içməli su problemdir. Layihəyə əsasən bu əraziyə 4 kilometr uzunluğunda yeni borular çəkiləcək. Bunun üçün şirkət tərəfindən 95 min lari sərf olunacağı gözlənilir. Layihənin reallaşdırılmasına 2019-cu ildən başlanacaq. Növbəti ilin birinci kvartalından artıq texniki işlər həyata keçiriləcək. Layihə bitdikdən sonra bu ərazidə yaşayan 150 ailə 24 saat içməli su ilə təmin ediləcək. Daxili İşlər Nazirliyi tərəfindən Rustavidə yeni 5 ağıllı kamera quraşdırılıb. Nazirliyin məlumatına əsasən, Leonidze və Kutaisi küçələrində bir tərəfli hərəkət və maksimum 40 km/saat sürət müəyyənləşdirilib. Həmçinin Leonidze küçəsindən Şartava küçəsi istiqamətində ağıllı kameralar yerləşdirilib. Kostava prospektinə gəlincə isə burada Surtaveli küçəsindən maksimum sürət 50 km/saat təyin edilib. Bu gün Rustavi Meri İrakli tabağı var. Rustavi Meriyası önündə yerləşən yeni il bəzəkləri və yeni il şam ağacını işıqlandırıb. Şəhərin yeni il tədbirləri proqramı artıq məlumdur. Bayram günləri Rustavidə yeni il şəhərciyi fəaliyyət göstərəcək. 29 dekabrdan etibarən 3 gün ərzində şəhərimizin kiçik sakinləri üçün əyləncə proqramları nəzərdə tutulub. Rustavi Meriyasının qərarı ilə şəhərin əsas yeni il proqramları Leonidze meydanında həyata keçiriləcək. Planlaşdırılmış qala konsert burada baş tutacaq. Konsertdə məşhur Gürcü müğənni və qrupları çıxış edəcək. Konsert böyük atış və şanlıqla sona çatacaq. Yeni nişanlıqları və tədbirlərin keçirilməsi üçün büdcəyə gəlincə isə bunun üçün Rustavi Meriyası 198 min lari ayırıb. Bu məbləğin 8 min larisi isə bayram hədiyyələri üçün nəzərdə tutulub. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Hər hansı bir şəxsin həbs edilməsi heç kimi sevindirmir. Düşünürəm ki, normal insan bundan zövq ala bilməz. Hər şeyə rağmən biz hamımız qanun qarşısında bərabərik. Bu haqda Tiflis Meri Kaxa Kaladze Kirikitadzenin həbsinə münasibət bəsləyən zaman açıqlama verib. Mer polisin ünvanına gördüyümüz münasibətin tamamilə qəbul edilməz olduğunu bildirib. Kirikitadzenin polis əməkdaşına qarşı etdikləri qanun pozuntusudur. Heç nəyə baxmayaraq, bütün polis əməkdaşlarına göstərdikləri səbir üçün minnətdarlığımı bildirmək istəyirəm deyə Kaladze vurğulayıb. Qeyd edək ki, Kirikitadzeyə qarşı Gürcüstan Respublikası Cinayət Məcəlləsinin 353-cü maddəsinin birinci hissəsi ilə cinayət işi açılıb. Gürcüstan Mərkəzi Seçki Komissiyasının sədri vəzifəsini yenə də Tamar Jvaniyanın tutması mümkündür. Hakim partiya MSK sədri vəzifəsinə Tamar Jvaniyanın namizədliyinin təqdim olunması təqdirdə onu dəstəkləyəcəyini planlaşdırır. Seçki Məcəlləsini nəzərə alaraq Prezidentin Mərkəzi Seçki Komissiyasının sədrinə namizədlərinin təqdim edilməsi üçün səlahiyyətlərinə malik olduğunu görərik. Qanuna əsasən Prezident yerli qeyri-komersial hüquq şəxslərinə məsləhətləşmələrdən sonra Mərkəzi Seçki Komissiyasının sədri vəzifəsinə 3 namizəd təqdim edəcək. Daha sonra MSK sədri parlament tərəfindən təsdiqlənir. Xatırladaq ki, Tamar Jvaniyanın səlahiyyətləri dekabrın 11-də bitib.
Fransa Gürcüstan vətəndaşlarının orada legal şəkildə işləməsi ilə bağlı qanun təsdiqləyib. Qanun Gürcüstan və Fransa iqtidarları arasında kvalifikasiyalı mütəxəssislərin Fransada qanuni yaşamaq haqqı və dairəvi miqrasiya ilə bağlı razılaşma ratifikasiya haqqında məlumatı Fransa Xarici İşlər Nazirliyi yayıb. Gənc mütəxəssislər, xüsusilə də Fransada təhsil alanlar, orada legal şəkildə işləyə biləcəklər. Gürcüstan Xarici İşlər Nazirliyinin müavini Fransada Gürcüstan vətəndaşlarının legal formada işlə təmin edilməsi ilə bağlı nail olunan razılaşma haqda açıqlama verib. Onun dediyinə görə, qanun təsdiqlənməsi sabahdan hər bir Gürcüstan vətəndaşının Fransaya gedə biləcəyi demək deyil. Bu razılaşma Fransada müvəqqəti yaşamaq üçün icazə verən sənəddir. Bu sənəd o cümlədən gənc mütəxəssislər həmçinin Gürcüstana qayıtmaq istəyi ilə Fransada peşə təcrübəsi əldə etmək istəyən Fransız universitetlərini bitirən tələbələr üçün nəzərdə tutulub. Razılaşmaya əsasən gənc mütəxəssisləri üçün 150 nəfərlik kvota ayrılıb. Digər kateqoriyaya gəlincə isə kvotaların sayı 500 nəfərdir. Fransada tələb olunan konkret sahənin mütəxəssislərinin peşəkarların identifikasiyası keçiriləcək və professional vətəndaşlar bundan sonra Fransaya gedə biləcək. Qeyd olunan məsələ ilə bağlı konsultasiyalar digər ölkələrdə də aparılır. İndi isə dünya xəbərlərindən tanış olun. Ukrayna dəniz doktrinasını təsdiqləyib. Yenilənmiş sənəd 2035-ci ilədək etibarlı olacaq. Bu barədə Ukrayna İnfrastruktur Naziri Vladimir Omelyan məlumat verib. Nazirin sözlərinə görə, bu uzun müddətli dövrdə ölkənin dəniz siyasətinin prioritetlərini müəyyən edəcək bir tərəfli strateji sənəddir. Yeni imzalanmış doktrina Azov və Qara dənizlərində Ukrayna mövqeyini gücləndirir. Xatırladaq ki, bir neçə müddət bundan öncə Rus gəmiləri Kerç boğazı ilə hərəkət edən 3 Ukraynalı gəmiyə atəş açıb. Nəticədə 6 Ukrayna dənizçisi yaralanıb, qalan ekipaj üzvləri isə Rusiya tərəfindən həbs edilib. Rusiyada İslam Dövləti Terrorçu Təşkilatı tərəfindən hazırlanan terror aktının qarşısı alınıb. Federal Təhlükəsizlik Xidmətinin verdiyi məlumata görə, xidmət əməkdaşları tərəfindən Stavropolda planlaşdırılan hücumun qarşısı alınıb. Keçirilmiş xüsusi əməliyyat nəticəsində təşkilatın bir neçə üzvünə atəş açılıb. Aparılmış əməliyyat nəticəsində xidmət zabitləri arasında heç kim xəsarət almayıb. Faktla bağlı Rusiya Federasiyası Cinayət Məcəlləsinin terror aktının təşkili maddəsi ilə cinayət işi açılıb. Bugünə olan xəbərlərimiz bu qədər. Yeni gündə yeni xəbərlərlə görüşmək ümidi ilə salamat qalın.